Ölkəni bütün dünyada rüsvay eləyən bir hakimiyyət Qarabağı hətta istəsə belə azad eləyə bilməz. Nə qədər ki Azərbaycanda bu hakimiyyət iktidar başındadır, biz də oradan da heç nə edə bilməyəcəyik, biz Qarabağımıza sahib çıxa bilməyəcəyik. Azərbaycan siyasi hakimiyyətimiz isə heç vaxt Qarabağa adlı dərdi olmuyor, heç vaxt Şuşa adlı qayğısı olmuyor. Azərbaycan siyasi hakimiyyətini belə onların təbirincə xırda məsələlər heç vaxt düşünmüyüb, düşündürmüyüb. Sizin qəlbinizdə Azərbaycan ürəyi axsaydı, Azərbaycanlı qəlbi, Türk ürəyi döyünsəydi, siz çoxdan Qarabağı da azad etmişdiniz. Qarabağı da azad etmişdiniz. Hələ gedib o ermənilərin gözünün oduna alıb o mehrib dəhlisində götürmüşdünüz. Nə oldu bəs?